İsa Qəmbərə 180 manat pensiya təyin edilib. E, edilib, edilib. Amma İsa Qəmbərə 180 manatlıq pensiya təyin olunmalıdır. İnformasiyanı təqdim edəyək, bu barədə öz fikirlərim var, axşam da danışacağam. Müsavat Partiyasının sabiq başkanı, Milli Strategiya Düşüncə Mərkəzinin sədri İsa Qəmbərə təyin olunan pensiyanın məbləği sosial şəbəkələrdə ciddi müzakirələrə səbəb olub. Qafqaz İnfo xəbər verir ki, Müsavat Partiyasının sədri müavini Fərət Kərimli sosial şəbəkələrdə qeyd edib ki, isə qəmrə 180 min manat məbləğində pensiya təyin edilib. Partiyanın sədri müavini qeyd edib ki, Azərbaycan Ali Şurasının Milli Şurasının deputatı və sədri olmuş, həmçinin prezident səlahiyyətlərini 17 may 1992 16 iyun 1992-ci illərdə idarə etmiş İsa Qəmbərrə yalnız yaşa görə pensiyaya təyin edilib. <coughs> Fərat Kərimli Müsavat Partiyasının sabiq başkanına təyin olunan pensiyanın məbləğinin qanunsuz olduğunu iddia edib. Eyni işlərdə çalışmış şəxslərin pensiyası ilə müqayisədə dəfələrlə fərqi var. O həmçinin İsa Qəmbərrə Avropa Şurası məkanında ən az pensiya təyin edilmiş, ən yüksək vəzifəli şəxs kimi qiymətləndirib. İqtisadçı jurnalist Dünya Sakit isə Müsavət partiyasının sabiq başqanının yalnız yaşa görə pensiyaya təyin edilməsini Azərbaycan Respublikası Milli Məclisi deputatlarının statusu haqqında qanunla ərağələndirib. Bu vurğulayib ki, qanunda nəzərdə tutulan pensiya təminatı Milli Məclisin ilk üzvlərlə şamil edilməyib. <coughs> Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında dövlət sosial müdafiə fondu ilə əlaqə saxladıq. Fonddan bildirildi ki, məsələ ilə əlaqədar ictimaiyyətə məlumat veriləcək. Böyük bir skandaldır, əziz tamaşaçılar. Qanunlardakı böyük boşluğun əlamətidir. Deməli, bu böyük boşluq Məsr İsəqəmbər kimi adamlara görə qanunlarda buraxılıb. O boşluqlar ona görə buraxıblar ki, nə vaxtsa İsəqəmbər maaş ala bilər, nə vaxtsa Pənah Hüseyn pensiya ala bilər. Nə vaxt sərhəm Qaziyev pensiya ala bilər? Təsəvvür edirsinizmi? Azərbaycanın Müdafiə Naziri Rəhim Qaziyev ölkədə sübut eləyə bilmir ki, mən bu ölkənin müdafiə naziri olmuşam. Müdafiə naziri olduğuna görə adamı həbs ediblər. Adamın üzərinə böyük, ömürlük cəzalar yüklüyüblər. 10 ildən çox həbsxanalarda qalıb Rəhim Qaziyev. İndi sübut eləyə bilmək ki, kişi məndə müdafiə naziri. Eləyib. İndi İsaq Əmbər bu ölkədə prezident səlahiyyətlərini icra edən adamdır. Mən dəfələrlə demişəm. Prezidentlər haqqında, ex-prezidentlər haqqında çıxarılan qanunda dəyişiklik olunmalıdır. O qanundakı boşluqları ona görə buraxıblar. Əzizlərim, bu ölkədə tək bir gün prezident olubsa adam. Tək bir gün Azərbaycan Respublikasının prezidenti vəzifəsini daşıyıbsa, adama X prezidentlə haqqında qanun şamil olunmalıdır. Dövlətin gerəyi budur. Dövlət olmanın gerəyi budur. İsqəndər 17 may, 16 iyun, tam 1 ay Azərbaycan Respublikasının prezidenti olub. Prezidentin səlahiyyətlərini icra edib. Prezident əvəzinə qərarlar verib. Adamlar təyin edib, vəzifəli məmurlar təyin edib və Birat çox eləyib. Mən əslində bunu hər zaman tənqid etmişəm. Yəni demokratik ölkələrdə təamürlər gerəyi, sən əvəzedicisənsə, sən estafeti, növbəti prezidentə verirsənsə, sən ciddi işdə görməməlisən. Sən gözləməlisən ki, əmanəti verəsən əmanətçiə. Prezidentə, xalqın çəyiində duran əsas adam. O ayrı bir, amma yazarzadlardan, vəl yazazələrdən Azərbaycan Respublikasının səlahiyyətlərinə səlahiyyətlərinə adan 1 ay icra edib. Sonra Milli Şuranın sədri olub Azərbaycan Milli Məclisinin. Təsəvvür eləyin, Azərbaycan Milli Məclisi Milli Şura o zamanki ən önəmli qərarları qəbul edir. Heydər Əliyev hakimiyyətə gətirən, Heydər Süren Hüseynovu baş nazir eləyən, ondan sonra onu baş nazirlikdən çıxaran, bu qədər kritik bir qərarları verən Milli şurağın fəaliyyətinə qanunvericilik qanunu. Niyə? Səfa Mirzəyə xoşuna gəlir. Səfa Mirzəy buu eləmək istəmir. İndi Səfa Mirzəy görün dünyanın harasıdır. 10 min manat maaş alır. Aparatın rəhbəri, Allahın Milli Məclisinin aparatının rəhbəri 10 min manat maaş alır. Səgəmbərə 180 manat maaş verirsən. Bu nə dövlətçilikdir? Bu neçə dövlət olmadı. E, Türkiyədə bir gün prezident olan, e, bir gün baş nazir olan, nə bilim bir gün deputat olan adama ömürlük sayın bakanım, sayın cumhurbaşkanım, sayın millət vəkilimi deyirlər. O ənənənin bu ölkədə oturması üçün biz vuruşuruq. Bizim ə e, düşüncələrimiz o söhbət isə Qənbərdən getmir. Söhbət Müsavat Partiyasından getmir. Söhbət AxHP-dən getmir. Söhbət Əhli Kərimdən getmir. Zaten o zaman bunlar hamısı cavan-cavan uşaqlar idi. Buların heç birini sağlamla da gəlməzdi ki, belə olacaq, elə olacaq, filan-filan. Amma indi siz qanunlarda niyə boşluq buraxırsınız? Niyə Rəhim Qaziyev 200 neçə manat almalıdır? Niyə isə Qənbər 180 manat almalıdır? Deməli bunun ictimai fəaliyyəti, prezident olması, prezident vəzifəsinə vəzifə etməsi, baş nazir olması, nə bilin müdafiə naziri olması heç sayılmırmı? Heç yoxdumu? O zaman siz o dövrü necə yox görə bilərsiz? O dövrdəki hadisələrin nəticəsində siz hakimiyyətə gəlibsiz. O dövrdəki hadisələr olmasaydı, bu hakimiyyət heç bir zaman hakimiyyətdə olmayacaq. Yəni Yani belə pul belə dolmaz. Gerçəkdən belə olmaz. Səfə milzeyim 10000 manat alsın, Hacıbaba Əzimov heç nə almasın. Hacıbaba Əzimov layihəni versin, konstitusiya layihəsinin müəllifi olsun. Qocaman bir dövlət adamı, bir siyasət adamı, gözəl bir dövlət adamımızdır. Burdan salamlayıram. Ömrünün 10 ilin 15 ilini ona həsr edib, onun döyüşünə aparır. Ona heç bir maaş verilməsin. Sizə Bu qədər marsh verilsin. Ədalətdirmi? Reva dımı? Halallıqdımı? Nə ədalətdən deyil, nə reva deyil, nə də halallıq deyil. Hər kəsin əməyi və qabiliyyəti qiymətləndirilməlidir. İsa Qəmbər bu ölkənin istəsək də, istəməsək də, xoşumuz gəlsə də, gəlməsə də, tənqid etsək də, etməsək də, İsa Qəmbər bu ölkənin vəzifələrini, prezident vəzifəsini icra edən adamdır. Eyni məsələ Yaqub Məmmədova şamil olunurmu? Olunmalıdır və olunmalıdır. Eyni dərəcədə Azərbaycan Respublikasının prezidentinin Ayaz Mütəllibovdan sonra vəzifəsini Yaqub Məmmədov da icra edib. Mütləq lazımdır. Dövlət idarə edən adamlardır. Mənim Yaqub Məmmədova o Şuşa ilə bağlı, Rusiya ilə bağlı verdiyi fikirlərə görə, yəni çox ciddi mənfiyyəmin formalaşır. Və mənə görə elə Şuşa ilə Laçın elə o bərbad və o uğursuz siyasətinin və düşüncənin nəticəsində də elə işğal olundu. Çünki Yaqub Məmmədov Rusiyadan elə danışır ki, elə bir ki, aman tanır. Rusiya bunun, yəni bilmirəm, məbətkahı və səcdəgahıdır. Amma bütün hallarda bizim vəzifələrdə oluqlar. Sovyetin vaxtında işləyən prokurorlar var, hüquq hakimiyyətlərinin başçıları var. 10000, 12000, 5000, 7000, nə bilmirəm, maşal alır. E, şey alırlar. Nədir? E, Təqav isə gəmlə 80 180 manat ayırıblar və əslində 180 manatı da niyə ayırıblar? Heç yerə 80 manat filan ayırıb yoxlar. Yəni bu məsələ ictimai vicdanı yaralayır, boşluqlar doldurulmalı, bu məsələlər həllini tapmalıdır.